Bugün dünyada xeyli sayda uşaq təhlükə və çətinliklərlə qarşı-qarşıyadır. Uşaqlar yaxın şərqdə davam edən münaqişə və müharibələrdə bombaların hədəfi olurlar. Qaçqın düşərgələrində təcavüzə məruz qalır, yaxud da pul müqabilində əxlaqsızlığa məcbur edilirlər. Müharibələrdən qaçıb Avropa sahillərinə çatmağa çalışarkən dənizlərdə həyatlarını itirirlər. Cənubi Asiyanın və Afrikanın yoxsul ölkələrində ərzaqdan, təmiz sudan, səhiyyə və təhsil xidmətlərindən məhrum halda səfalət içində yaşayırlar. Kiçik yaşda evləndirilir, yaxud ağır işlərdə qul kimi işləməyə məcbur edilirlər. BMT-nin Uşaq Fondunun bu yaxınlarda təqdim etdiyi hesabat vəziyyətin ciddiliyini və təcili həllinin önəmini bir daha xatırladır. UNICEF-in 70-ci il dönümündə yayımlanan bu hesabata əsasən, bugün lazımi tədbirlər görülməsə, çox güman ki, 2030-cu ilə qədər 5 yaşından kiçik 69 milyon uşaq həyatını itirəcək. 167 milyon uşaq yoxsulluqdan əziyyət çəkəcək, 60 milyon uşaq isə təhsil almaq imkanından məhrum olacaq. Möhtac vəziyyətdə yaşayan uşaqlara yardım məsələsi gündəmə gəldikdə, əsasən ilk olaraq maliyyə problemindən bəhs edilir. Halbuki lazımi maddi dəstək inkişaf etmiş qərb ölkələri və zəngin İslam dövlətləri tərəfindən asanlıqla təmin edilə bilər. Bu ölkələrin silahlanmaya ayırdıqları payın çox cüzi hissəsi belə problemin həllinə kifayətdir. ABŞ-ın müdafiə xərclərinin yalnız 1/5 ilə aclıq həddindəki 66 milyon uşağın qidalanma problemi həll edilə bilər. Yaxud zəngin ölkələrin cəmi 6 günlük hərbi xərci ilə dünyadakı bütün yoxsul uşaqlar məktəbə gedə bilər. Bir sözlə, problemi həll edəcək maliyyə qaynağını tapmaq heç də çətin deyil. Əsl problem dünyanı bürüyən bərabərsizlik, ədalətsizlik, eqoizm, sevgisizlik və din əxlaqının yaşanmamasındadır. Milyonlarla uşağın çəkdiyi əziyyətlərin əsas səbəbi məhz budur. Yardıma möhtac uşaqların sosial və iqtisadi köməklə yanaşı, mənəvi dəstəyə də ehtiyacı var. Məsələnin bu yönünə isə çox vaxt laqeyd yanaşılır. Halbuki onları sevgi ilə qucaqlamaq, şəfqətlə, fədakarlıqla qorumaq lazımdır. Uşaqların sağlam inkişafı və şəxsiyyət kimi formalaşması baxımından onlara dəyər vermək, fikirlərinə hörmət etmək və sevgini öyrətmək vacibdir. Uşaqların xoşbəxt, firavan və sağlam həyat sürmədiyi bir dünyada sülh də, sabitlik də olmayacaq. Əgər onların həyatı təhlükə altındadırsa, deməli cəmiyyətin və dünyanın gələcəyi də təhlükədədir. Bugün xilas edilmə imkanı varkən, dünyada hələ də hər dəqiqə məsum uşaqlar həyatını itirir. Gələcəyin təminatı olan uşaqların həyatı və xoşbəxtliyi hər kəsi düşündürməlidir. İtkin nəsillərin yetişməsinin qarşısını almaq üçün hamı var gücü ilə cəhd etməlidir.